Mahnının sözlerini səhv başa düşüblər. Çoxusu elə bilir orada demişəm biz kişilərin. Ona göre söylürlər səni. Təhqir de eləyiblər açığı. Və mən açıqlama vermək istəyirəm o haqda. Yəni siz məni tənqid eləyə bilərsiniz. Mən tənqidlərə hər zaman açığam. Amma heç kəsin məni təhqir eləməyə ixtiyarı yoxdur. Çünki mən heç kəsi o mahnıda təhqir etməmişəm. Və o şərhləri yazan insanlara tək bir sözüm var. Siz ancaq öz tərbiyənizi göstərirsiniz. Mən həyatı boyu sizə cavab vermərəm. Heç vaxt. Çünki mənim ailə tərbiyəm var. Sadəcə demək istəyirəm və buradan səslənirəm. O şərhi yazan insanlar mənim üzümə gəlib deyə bilərsiniz o sözü? Yox. Yox deyə bilmərsiniz. Ona görə də birinci mahnının sözlərini düzgün dinləyin. Sonra əgər bəyənməmişsinizsə tənqid edin. Yaxşı. Mən bir sualım var. Bu mahnı təbii ki siz oxumusunuz. Bunun axı müəllifləri var. Bu sözləri yazan kişidir ya qadın? Kişi. Baş salam. Kişi yazıb, Anar müəllim. Qəşəng səsi var xanım. Hə? Gözəl səsi var. Alın, mən nə söz? Çoxdur. Mən ona görə deyirəm ki, nöqtə qoyaq da buna. Elə deyirsiniz, kişidir, qadın. Gördünüz? Demek ki, sizə sərf eləmədi. Yox, sərf eləmədi, yox. Çünki tez başladınız. Nədir, mənim də bacım qızıdır. Başqa yerə yönləndirməyə. Səsinə qulaq. Anar müəllim. Qulaq atmışam, səsi səsi yerindən. Heç demək ki, fikirləri kişi yazıbmış. O kişinin adı nədir? DJ Roşka yazıb mahnının sözlərini də, musiqisini də, bəli. Elə o Roşkanı orada görəndə elə bildim elə. Təşəkkür eləyirik sizə, gözəl sözlərə görə. Haradan tanıyıram ki? Amma demək lazım da səsini dedim. Mən demədim, yazan yaxşı yazıb. Dedim ki, səsi qəşəng yerindədir. 3-4 mahnısına qoyatmışam. Yaxşı.